Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Prezident İlham Əliyev Müdafiə Nazirinin müavini Kərim Vəliyevlə bağlı sərəncam imzalayıb. Redaktorumuz xəbər verir ki, sərəncama əsasən general-leytenant Vəliyev Kərim Tofiqoğlu Azərbaycan Respublikası Müdafiə Nazirinin müavini şəxsiyyət baş idarəsinin rəisi vəzifəsindən azad edilərək Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi təyin edilib. Qeyd edək ki, daha öncə baş qərargah rəisi general-polkovnik Nəcməddin Sadıqov olub. O, 1993-2020-ci illərdə bu postda olub. Oğuz rayonunda zəhərlənən sakinlər xəstəxanaya müraciət edib. Konkret Az Reporta istinadən xəbər verir ki, dünən axşam saatlarından etibarən bugün səhərə qədər 60 nəfərə yaxın rayon sakini qusma, mədə bağırsaq pozulması və hərarətlə Oğuz rayon mərkəzi xəstəxanasına müraciət ediblər. Müraciət edənlərin hamısı Oğuz şəhər ərazisindən olub. Xəstəxanaya yerləşdirilənlərə ilkin tibbi yardım göstərilib və vəziyyətləri stabilləşən xəstələr evə buraxılıb. Sakinlər arasında baş verən halsıqlığın nədən yaranması hələ ki bəlli deyil. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyindən bildirilib ki, araşdırmaların nəticələri ilə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək. Əlillik müddəti bitdikdən sonra 6 ay ərzində əlilliyin təkrar qiymətləndirilməsi nəticəsində şəxsin əlilliyi yenidən müəyyən edildikdə, şəxs ötürülmüş müddətdə daxil olmaqla əlilliyi olan şəxs hesab ediləcək. Modernazın məlumatına görə, bu, Prezident İlham Əliyevin bugün təsdiqlədiyi əlilliyi olan şəxslərin hüquqları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunda öz əksini tapıb. Qanuna əsasən əlilliyi olan şəxsə əmək pensiyasının ödənilməsi əlillik müddəti bitdiyi gündən dayandırılır. Bu kateqoriyadan olan şəxslərə əmək pensiyasının ödənilməsi isə onların əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna uyğun olaraq yenidən əlilliyi olan şəxs hesab edildiyi gündən bərpa ediləcək. Bugünə qədər şəxsin əlilliyi, o cümlədən sağlamlıq imkanlarının məhdudluğu yenidən müəyyən edilərsə, əmək pensiyasının verilməsi əlilliyin, o cümlədən sağlamlıq imkanlarının məhdudluğun yenidən müəyyən edildiyi gündən bərpa edilib. Eyni zamanda təkrar müayinə vaxtı üzrlü səbəbdən ötürüldükdə bu müddət ərzində əmək pensiyası bir aydan çox olmayan müddət üçün ödənilib. Təkrar müayinə zamanı əlilliyi olan şəxs başqa əlillik dərəcəsinə keçirildikdə, bir aydan çox olmayan müddət üçün əmək pensiyası əvvəlki dərəcə üzrə ödənilib. Qərb ölkələri Rusiya ətrafında onun yaxın qonşuları hesabına qeyri-stabillik qurşağı yaratmağa cəhd edir. Axar Az xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov deyib. Ətrafımızda qeyri-stabillik qurşağı formalaşdırmağa cəhd edərək, yaxın qonşularımızı bizə qardaş olan xalqları seçimə məcbur edirlər. Ətrafımızdakı əraziləri hərbi və iqtisadi formada mənimsəmək, bizi sanitar kordonla mühasirə etmək istəyirlər. Hansısa fayda götürməkdən ötürü qərb bizimlə qonşu ölkələrin inkişafına həlledici təsir göstərəcək, deyə o bildirib. Lavrov qərbin xüsusilə Ukrayna, Moldova və Belarusda situasiyanı qarışdırdığını söyləyib. İndi qərbdə həmkarlarımız öz mövcudluqlarını, o cümlədən hərbi mövcudluqlarını sərhədlərimiz boyunca Mərkəzi Asiya və Cənubi Qafqazda genişləndirmək istəyir. Lavrov qərbin Dumaya keçiriləcək seçki ərəfəsində Rusiyada situasiyanı qarışdırmaq niyyətində olduğunu da söyləyib. İyulun 23 saat 16:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonu ərazisindəki mövqelərindən Azərbaycan ordusunun Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsindəki mövqelərini atəşə tutub. Bu barədə Yeni Sabah Azər Müdafiə Nazirliyinə məlumat verilib. Qarşı tərəfdən açılan snayper atəşi nəticəsində hərbi qulluqçumuz Gizir Yaqublu Fərman Telmanoğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin yaxınlarına dərin hüzünlə başsağlığı verir. Hazırda qeyd olunan istiqamətdə yerləşən Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri həyata keçirilir. Ermənistan tərəfi bu kimi təxribat yolu ilə qəsdən iki ölkənin dövlət sərhəddində vəziyyəti gərginləşdirmək məqsədi güdür. Baş vermiş təxribata görə bütün məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür.
Azərbaycan Prezidenti çıxışlarında dəfələrlə bəyan edib ki, Azərbaycan hər an müharibəyə hazır olmalıdır və Ermənistan sülh danışıqlarına razı olmasa, regionda yaranan yeni şərtləri qəbul etməsə, dəmir yumruğu yenə görəcək. Lakin Rusiya və Azərbaycan prezidentlərinin Moskva görüşündən sonra Paşinyanın Putinlə telefonla danışması və təcili sürətdə hökumətin iclasını keçirərək sülh danışıqlarına razılıq verməsi proseslərin yeni məcraya qədəm qoymasından xəbər verir. Mövzunu konkret aza dəyərləndirən Azərbaycan Yüksəliş Partiyasının sədri Anar Əsədli Rusiyanın artıq bölgədə dominant mövqe uğrunda deyil, sadəcə regionda qalmaq naminə mübarizə apardığına toxunub. Rusiya Cənubi Qafqazda mövqelərini gücləndirmək uğrunda daha ciddi addımlar atsa da görünən odur ki, atılacaq addımlar Azərbaycanın və Türkiyənin maraqları ilə hesablaşılmış şəkildə olacaq. Regionun geosiyasi nizamında artıq dəyişikliklərin şahidi oluruq. Burada sülhün və inteqrasiyanın bərqərar olmasında artıq həm Qərb, həm də Rusiya niyyətli olduğunu açıq şəkildə bəyan etdi. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in Bakıya səfəri zamanı səsləndirdiyi sabit və çiçəklənən Cənubi Qafqaz regionu Avropa İttifaqının marağındadır fikrini status məsələsinin üzərinə getməməsi, nəqliyyat kommunikasiya xətlərinin yaradılmasına öz töhfələrini verəcəkləri ilə bağlı vədlərin səslənməsi, Zəngəzur dəhlizi məsələsinin bildirtə vurğulanması, Qərbin sabitlik və inteqrasiyada maraqlı olduğunun yaxın zamanda prosesin həyata keçəcəyinin göstəricisidir. Nəzərə alsaq ki, iqtisadi layihələr icrası enerji təhlükəsizliyi və Rusiya qazından asılılığın aradan qaldırılmasını əsas prioritetləri hesab edir və bu prioritetlərin reallaşması birbaşa regionda sabitliyin bərqərar olunmasını tələb edir. Və sözü gedən regionunda istər iqtisadi potensial, istərsə də nəqliyyat kommunikasiya şəbəkəsinin mərkəzində Azərbaycan yerləşir, o zaman deyə bilərik ki, dəhlizin açılacağına heç bir şübhə qalmır deyə partiya sədri vurğulayıb. Əsədli Moskvada Əliyev-Putin görüşü zamanı Krim rəsmisi sülhə bundan sonra da töhfə verəcəyini, hətta ay ilə bağlı jurnalistin ünvanladığı sualına əgər sülhə təminat veriləcəksə, prosesə qoşulsunlar cavabını səsləndirməsi Rusiyanın Qarabağla bağlı planlarında manevrlərin göstəricisi olduğunu qeyd edir. Təbii ki, bu qənaətə gəlməyimizdə tək səbəb səslənən bəyanatlar deyil. Qeyd etdiyim kimi, Avropa İttifaqının Ermənistana yardım ayırması, Putinin Paşinyanla hökumətin formalaşdırılması barədə razılığa gələ bilməməsi, bundan öncə Gürcüstanın mina xəritələrinin dəyişməsində vasitəçiyə çevrilməsi, Charles Michel'in bölgəyə səfəri zamanı Batumi bəyannaməsinin imzalanması fonunda Rusiyanın bölgədə təklənməsi rəsmi Moskvanı güzəştə getməyə vadar edir. 2024-cü ildə keçiriləcək prezident seçkilərinə Putin bölgədə sülhün təminatçısı rolunda qatılmaq istəyir. Üstəlik Putinin sülh məramlı qüvvələrin çirklənmiş imicini təmizləmə çabasını da nəzərə alsaq, ehtimal etmək olar ki, Rusiya postmünaqiyə dövrünün sabit keçməsinə şərait yaradacaq. Ən azından sülh prosesinə əngəl törətməyəcək. Michel'in səfərini xatırlatmışkən, Ermənistana ayrılan yardım paketi də bu istiqamətdə ehtimallarımızı gücləndirir. Ermənistan üçün nəzərdə tutulan 2.6 milyard avroluq ilkin tranş Azərbaycanın xeyrinədir. Bu qədər böyük investisiyanın qoyulması, Ermənistanın borclanması, Rusiyanın bu ölkədə rolunun azalması və nəticə itibarilə öz iqtisadi layihələrinin icrasını üstün tutan aynən inteqrasiya ilə bağlı təşəbbüslərinə İrəvanın əməl etməyə məcbur olacağı anlamına gəlir ki, bunun da ilkin simptomlarının artıq şahidi oluruq. Təsadüfi deyildi ki, İlham Əliyev Moskva səfərindən sonra Qarabağla bağlı Bakının mövqeyini təzələdi və ABŞ, Fransa, Avropa İttifaqı, Rusiya, İran və ermənilərə mesajlar ehtiva edən bəyanatlar səsləndirdi. Bütün bunlar Qarabağda separatçı rejimin ən qısa vaxtda təmizlənəcəyinə, bu prosesə hətta baş nazir Paşinyanın da töhfə verəcəyinə, Rusiyanın isə göz yumacağına işarədir deyə müsahibimiz fikrini yekunlaşdırıb.